Aşpada qətnamələrin müzakirəsi zamanı bizi hər vəclə müdafiə edən həm də Macar deputatları oldu. Bu, sizə qəribə gəlməsin. Son illər istənilən beynəlxalq arenada Macarlar erməni teroruna qarşı bizimlə bir sırada dayanırlar. Xüsusilə də daha yaxşı Macaristan uğrunda Yobbik partiyasının nümayəndələri. Sual yaranır. Niyə məhz bu partiya bizim üçün həmişə can yananlıq edir? Sualın cavabı növbəti materialdır. Sizlər sizə göv Macar bizlərə ixvan, əcdadımızın müştərəkən mənşəyi Turan. Yəni, sizlər sizə Macar xalqı bizlərə qardaş, əcdadlarımız eynidir, mənşəyimiz Turandır. Dahi mütəfəkkirimiz Əli bəy Hüseynzadənin bu fikirləri 99 il sonra yenə də öz təsdiqini tapdı. Əli bəy Hüseynzadə bu şeiri 1917-ci ildə Macaristanda nəşr edilən Turan jurnalında çap etdirib. Şeir Macar türkoloqu Arminius Vanberiyə ithaf edilib. Ötən həftə Avropa Şurası Parlament Assambleyasının qış sesiyasında Azərbaycan haqlı mövqeyini dəstəkləyənlərdən biri də yenə də Macaristanlı parlamentarilər oldu. Daha yaxşı Macaristan uğrunda Yobbik partiyasının sədr muavini Marton Döndişi, ermənilərin Dağlıq Qarabağda işğalçılıq siyasətindən dinc əhaliyə qarşı vəhşiliklərindən danışdı və Avropalıları Azərbaycanın 30 minə yaxın vətəndaşını itirdiyini, 100 min insanın yaralandığını və 1 milyona yaxın yerli sakinin qaçqın və məcburi köçkün həyatı yaşamağa məcbur edildiyini görməməkdə və görməzdən gəlməkdə susladı. O, Aşpanın münaqişəyə müdaxiləsini məqsədə uyğun saymayan həmkarlarını qınadı. Bu siyasətçini əksəriyyətimiz tanımırıq. Bəlkə də qətnamənin qəbul edilməməsində buraxdığımız səhvlərdən biri də budur. Kimin yanımızda, kimin qarşımızda olduğunu bilmək üçün bu son dərəcə vacibdir. Əgər biz də bu insanları tanıyıb, mənsub olduqları partiyanın fəaliyyəti ilə tanış olsaydıq, inanın biz də Əli bəy Hüseynzadə kimi onlara şeirlər yazar, hətta nəğmələr qoşardıq. Axı, biz elə ən yaxşı bunu bacarırıq. Yobbik, daha yaxşı Macaristan uğrunda partiyası millətçi, vətənpərvər və turançı ideologiyasına sahib bir siyasi partiyadır. Partiya 2002-ci ildə Saxsı Gənc Cəmiyyəti adı altında katolik və protestant Macar tələbələr tərəfindən qurulub. Bir il sonra isə siyasi partiyaya çevrilib. Partiya 2010-cu ildən Macaristanda keçirilən seçkilərdə 16,67% səs toplayaraq ölkənin 3 ən böyük partiyasından birinə çevrilib. Yobbik partiyası öz siyasi gedişləri ilə ermənilərin qorxulu röyasına çevrilib. Hətta 2011-ci ilin aprel ayında ermənilərin Dağlıq Qarabağda Azərbaycanlara qarşı soyqırma həyata keçirdiyini tanıyan qətnamə və qərar layihələrini təsdiq etməsi nəinki erməniləri, hətta bütün dünyanı şoka salmışdı. Ermənistan Macaristana hökumət səviyyəsində təzyiq göstərərək, hətta bu ölkə ilə diplomatik münasibətləri sual altına sala biləcəkləri ilə hədələdi. Yobbik partiyasının üzvləri Azərbaycan həqiqətləri nəinki öz ölkələrində, hətta bütün beynəlxalq tribunalarda yeri gəldi-gəlmədi səsləndirirlər. Hətta partiyanın sədri Gabor Vona iqtidara gələcəkləri təqdirdə Xocalı soyqırımını rəsmi şəkildə tanıyacaqlarını söyləyib. Bayraqlarındakı Ayparanın türklüyü simvolizə edən və bütün dünyada vətənini sevən gənclərdən ibarət partiya kimi tanınan Yobbik partiyasının günü-gündən genişlənən millətçi türkçü partiya olmasından tədirgin olan bəzi qərb dövlətləri partiya üzvlərinin mitinglərdə bozqurt işarəsini tutmalarını və qollarını bağladıqları lenti əsas gətirərək onları faşistlər kimi qələmə verməyə çalışırlar. Bu cür tənqidlərə partiya, biz hətta şaxçı partiya belə deyilik, biz sadəcə vətənsevərlərik, deyə cavab verir. Partiya rəhbərliyə edən Gabor Vona 1978-ci ildə dünyaya gəlib. Partiyanın həm təsisçilərindən olan Vona 2016-cı ildə partiya sədri seçilib. Rəhbərlik etdiyi partiya 2010-cu ildə Macaristan Məclisində 47 yerə sahib olub. 6 aprel 2014-cü il seçkilərində isə partiyanın səsvermə faizini 20,54%-ə çatdırıb. Türk dünyası ilə yaxınlaşmalıyıq. Türklər qardaşlarımızdır. Avropa Birliyini rədd edirik. Macar xalqının inkişaf edib irəli getməsi Turan ilə olacaq. Türklərlə Macarların kökü birdir, yəni Hunlardan törəmədir. Biz də Başbıq Atilla'nın nəvələriyik. Macaristan Macarlarında. Biz Avropalı deyil, Asiyalıyıq. Turançılıq ideyası ilə yanımızda milyonlar insanı görə bilərik.
5 ildən çoxdur ki, Avropada dünya türkləri bir yerə yığışıb birlik və bərabərliklərini qeyd edirlər. Macaristanın Buhraç qəsəbəsində ənənəvi Turan qurultayı keçirilir. Qurultay 2 ildən bir dünya türkləri, 1 ildən bir isə Macaristan türkləri üçün keçirilir. Bu qurultay Andras Zoltz Biro adlı macar antropoloq və bioloqun Qazaxıstana səyahəti zamanı ideya olaraq ortaya çıxıb. Alim 2006-cı ildə Qazaxıstanda olarkən genetik nümunələr toplayaraq analiz aparıb. O, Qazaxıstan ərazisində yaşayan Madyar qəbiləsi ilə Karpat hövzəsi macarları arasında sadəcə ad bənzərliyin olmadığını, eyni zamanda genetik əlaqələrin də olduğunu sübuta yetirib. Araşdırma nəticələri dünyanın ən önəmli elmi jurnallarında yayımlanıb və araşdırma digər xalqların da diqqətini çəkərək onlara böyük bir şöhrət qazandırıb. Qurultayda dünyanın 27 ölkəsində yaşayan türk xalqları iştirak edir. Əslində, qurultay adı verilən bu mərasim bir növ Turan festivalıdır. Bu festivala gələnlər sadəcə könüllülərdir. Festivalda heç bir zaman tanışıqları olmayan insanlar bir-birlərini bağrılarına basaraq qardaş, qardas, Turan, Türkiş, Toros kimi müxtəlif cür səslənən eyni ifadələri səsləndirirlər. ...300 min insanı bağına basan böyük festivalda at yarışları, ox atmaları, güləşlər, qılınç yarışmaları və şaman ayinləri, çövkən oyunu əsl bayram ruhunda təşkil edilir. Haqqında danışdığımız Yobbik partiyası isə bu qurultayın əsas təşkilatçısıdır. Türklər bütün millətləri çox sevərlər, bazı millətləri daha çox sevərlər. Bunların başına Macarlar gəlir. Macarlar bugün də çox konkret bir şəkildə ortaya kondu ki... Bizim atalarımızın doğduğu topraklardan buraya gelmiş olan insanların torunlarıdır. Tarihi bir gerçek ki köklerimiz birdir. Anaya ana, ataya ata, kiçiyə kiki, baltaya balta, saça saç deyə səslənən ortaq dil, ortaq ruh bizi Macarlarla birləşdirir. Bizi birləşdirən həm də köklərimizdir. Sizlər sizə göv macar bizləri ixvan, əcdadımızın müştərəkən mənşəyi turan. Bir dindəyiz biz, həpimiz haqqpərəstan, mümkünmü ayırsın bizi İncil ilə Quran? Aris Tarverdiyev, həftə sonu üçün.